Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Martın 13-nə olan məlumata görə, Rusiyanın Ukrayna ilə müharibədəki döyüş itkiləri təxminən 12 min nəfərdən çoxdur. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebook səhifəsində məlumat yayıb. Məlumata görə, fevralın 24-dündən davam edən hərbi əməliyyatlar zamanı 374 tank, 1226 zirehli döyüş maşını və 140 artilleriya sistemi sıradan çıxarılıb. Qeyd edilir ki, 62 ədəd reaktiv yaylım ateşi sistemi, 34 hava hücumundan müdafiə sistemi, 74 təyyarə, 86 helikopter, 600 texnika, 3 gəmi, 60 yanacaq sürtkü materialı olan tank, həmçinin 7 əməliyyat taktiki pilotsuz uçan aparatı da zərərsizləşdirilib. Məlumatlar dəqiqləşdirilir. Hesablama hərbi əməliyyatların yüksək intensivliyi ilə çətinləşib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı vurğulayıb.